Alemde her ne halk olup bir nizam esasında hayat yaşayır. Bu nizamı pozan yegane varlık insandır. Ve bu insanların nizam pozması için yegane nümune bu aydır ki cüzcüdür insanın özüne görsedir ki bu ay Allah'la yaşamısan, insan kimi yaşamısan, yoksa vahşi hayat sürmüsen, yoksa cahil olmuşsan, yoksa nadan olmuşsan, yoksa gaflette olmuşsan. Hazreti Emir el-Muminin buyurur ki insanlar gaflette yatıplar, hele oyaq döyürler, dünyadan köçen kimi ayrılacaklar, derhal ayrılacaklar insanlar. Ki pervardigara, ömrüm bitti, kime sərf elədim bu ömrü, kimin yolunda xərclədim bu ömrü, neye sərf elədim bu ömrü? Allah zamanına etibar olmayan ömrü kime tapşırdım? Zamanı heç kime belli olmayan ömrümü kime verdim ben? Bizim daxilimizde ki elə bilirik hələ ömrümüz çox var, o qiyamətin nişanəsidir. Allah bizim fitrətimizdə yerləşdirib. İnsan əbədi bir varlıqdır, o his oradan qaynaqlanır. Ama burada heç kim əbədi yaşamayacaq dünyada. Allah dünyanı xəlq eləyəndə əbədiyyətə xatir xəlq eləmədi. Əbədiyyətə necə səadətli həyat təqdim eləyəsən, ona xatir xəlq elər. Əbədi dünyaya nə aparasan, əlində nə payla gedəsən, nəyə xatir ömür yaşadın, ömrü nəyin yolunda sərf elədin? Ramazan insana ən gözəl aynadır, cüzgüdür, insanın özün görsədir ki Allah gələn Quranını mən qarşıladım, amma bu gələn Quranınla necə həyat yaşadım? Allah sən bu gələn kitabında mənə nəyi əmr eləmsən? Mən necə həyat yaşamalıyam Allah? 30 il ömrüm keçib, 40 il ömrüm keçib, 50 il ömrüm keçib, 60 il ömrüm keçib. Allah özüm istediğim hayatı yaşadım. Ama sen mənə bu 60 ilde heç vaxt kıymetli hayat ki verdin, onu başa düşmedim, onu yaşayabilmedim. Allah belki bir gün ayılam bu yuxudan. Belki Allah sənə xatir bir defa yuxudan ayılam, başımı kaldıram, gözümü açsam bu aleme yaxşı baxam. Allah her gün bizim tanıdıklarımız bizden ayrılırlar. Xəbərsiz Allah sen onları bizden aparırsan, bize məlumat vermeden onları bizim elimizden almışsan. Allah bir gün bizi de bizi sevenlerin elinden alasın. Allah kıyametin o peşmançılığı gelmemiş, ne olar bu dünyada peşman olur. Allah bakım o salih yaşayanların hayatına ki onlar necə gözəl hayat yaşadılar. Onların hayatında olan şirinliği mən 50 il yaşadığım hayatta tapmışam, tapmamışam. Mən 30 il yaşadığım hayatta tapmışam, tapmamışam. Allah öz hayatıma ne kadar mehabbet eledim, mene heç bir fayda verme. Ne kadar dikkat eledim, ama bundan bir fayda götürebilmedim. Eymi Ethar aleyhümussalam duada buyururlar ki Allah sen bize özünün sevdiğin, özünün istediğin yolu ve Allah sen bize ümumi yaxşı işler görmeyin mehabbetin lütfüyle, gelin ben de Allah oradan öz payımı götür. Sen ki menden her ne istemişsen Allah ona mehabbetimi ortaya koyar. Allah o işler ki ben özüm istemişim, onlara mehabbet eledim, mehabbetten faydasız çıktım, elim boş çıktı. Bir ömür Hazreti Züleyha Yusuf mehabbeti yaşadı, ama Allah derde değme. Bir ömür Hazreti İbrahim Hazreti İsmail'in arzusunda oldu ömrünün sonlarında, Allah ona da lütfeledi. Ama Hazreti İbrahim haçan çıxdı imtihanlardan, Allah haçan değer tapdı. O zaman ki cəhdi o sevdiklerin sənə verenden sonra bu kadar ucaldı ve ucalığın yolun görsən. Hazreti Peygamber buyurur bu ay insana mərifət ayıdır. İnsan gerek bu ayda mərifət tapa, İnsan gerek mərifətin daha da artıra. Bu ayda neye xatir ömür yaşayıp onu başa düşe ve bu ayda neye xatir ömür yaşamalıdır, necə həyat sürməlidir onu tapa, ondan möhkəm yapışa.